Fermer torpağını kör təbii şəkildə becərir. Nəticədə isə torpaq ona istənilən məhsulu vermir. 7 hektar yerim var. Əkirəm çuğundur, taxıl, yonca. Məhsuldarlıq zəifdir, elə güc məhsuldarı olmur. Kör təbii əkirik də. Kör təbii şəkildə elə ancaq yerə azot verirdik. Sən demə, yəni azot yox. Əslində, digər elementlər lazım imiş. Ona, yəni, digər elementlər vermək daha məsləhətlidir. Mənim torpağımda azot yox, digər elementlər çatışmır. Problem torpağın qidalanması üçün lazım olan komponentlərin faiz dərəcələrini bilməməkdən də qaynaqlanır. Fermerlərin əksəriyyəti fikirləşir ki, elə malqaran altından çıxan peyni aparıb sahəyə verəndə torpaqda hər şey təmin etdi, üzü maddə yaratdı orada. Elə deyil. Gərək torpaqda üzü maddəni zənginləşdirmək üçün, artırmaq üçün, çürüntünün miqdarını artırmaq üçün mütləq topladığımız üzvü gübrə çürüməlidir. Mütəxəssislər deyir ki, agrokimya laboratoriyalarından səmərəli istifadə edilərsə, növbəli əkin sistemini daha çox tətbiq etmək mümkün olar. Daşqın Abdullayev, Xəyyəm Rəsulov, Nərmin İbrahimova, Bərdə.